Hər kəsə salam, yeni bir videoma və kanalıma xoş gəlmişsiniz. Necəsiz qızlar? Bugün mən də səhər tezdən getmişəm. Evimizin yanında, Yaşıl Bazarın yanında bir tort mağazası var. Oradan şokoladlarımı qutarmışdı. Ona görə gedib biraz oradan şokolad almışam. Bu şokoladları mən tortda, şiniyatlarda və başqa-başqa şeylərdə, pankeklərdə ən çox istifadə edirəm. Yəni, bəzi qızlar var ki, soruşurlar məndən ki, qiymətləri niyə qeyd eləmişsiniz? Qızlar, mən belə şeyləri yəni, çəki ilə almadığım üçün heç qiymətlərini də soruşmuram ki, neçəyədir bunlar. Yəni, özüm ürəyim istəyən qədər az-az hərəsindən götürürəm. Bir də əlavə olaraq biraz da kokos götürmüşəm 2 manatlıq. Bir də bu şokoladdan formasından çox xoşum gəldi. Ona görə biraz da bundan götürdüm. Sonra 2 dənə belə dadlandırıcı götürdüm. Biri çiyələklidir, biri isə vanillidir. Videolarımda hansının qiymətini bilirəmsə mütləq qeyd edirəm həmişə. Ümumi aldıqlarım 15 manat 50 qəpik tutmuşdu. Sonra isə ev işlərini bitirdikdən sonra keçirəm günortaya yemək hazırlamağa. Bugün istəyirəm ki, lahmacun hazırlayım. Mən də birinci dəfə edəcəm bunu sizlə birlikdə. 3 ədəd yaşıl biber, 2 ədəd qırmızı biber, 4-5 ədəd də pomidordan istifadə etmişəm. Qızlar, mən buzluğa yaşıl, qırmızı biber, sonra pomidoru buzluğa atdığım üçün mən yəni bir də gedib almadım. Sadəcə biraz tez çıxartdım. Mən işlərimi bitirənə kimi bunların donu açıldı. İndi onları blenderdə yaxşıca hamısını xırdalayacağım. Yəni siz alıb istifadə edə bilərsiniz. Məndə olduğu üçün almadım tərəvəzləri. Bu cür qəşək hamısını xırdaladım. Sonra isə biraz ət götürmüşəm bizə çatacaq qədər. Bu hazırladığım qarışımı da onun üzərinə əlavə edirəm. Sonra isə 2 ədəd soğan, bir dişdə sarımsağı. Sarımsağı əgər siz xoşlayırsınızsa, yəni 2 diş, 3 diş də eləyə bilərsiniz. Mən elə də çox dadı gəlsin istəmədiyim üçün bir ədəd böyük sarımsaq götürdüm. Bunları da qəşəkcə xırdalayacağım. Və əlavə edəcəm ətlə olan qarışımın üzərinə. Hə qızlar, bir də onu qeyd edim ki, videomun sonunda çoxunuzun məndən istədiyi, çoxdan da gözlədiyi bir sözüm olacaq. Odur ki, videomu sonuna kimi izləməyi unutmayın. Sonra isə yarım dəstə cəfərini götürürəm və xırda-xırda doğrayıb içliyimizin üzərinə əlavə edəcəm. Aha, sonra isə üzərinə biraz zeytun yağı əlavə edirəm. Siz duru yağ da əlavə edə bilərsiniz. 3 xörək qaşığı tomat, tomatın 2 xörək qaşığını pomidor tomatı, 1 xörək qaşığını isə biber tomatından da istifadə etmək olar. Məndə evdə hazır, özümüz hazırladığımız tomat olduğu üçün 3 xörək qaşığı ondan əlavə etdim. Sonra ədviyyat olaraq isə qırmızı şirin toz biber, biraz istiot və duz əlavə etdim. Və yaxşıca qarışdırıram. Bu cür bir içlik alınır. İndi isə keçək lahmacunlarımızı hazırlamağa. Mən lahmacun üçün balaca yumru lavaşlardan istifadə edəcəm.
Yəni bu mən etdiyim qarışım ilə 20 ədəd lahmacun çıxdı. Yəni düşünməyin ki, lavaşdan lahmacun necə alınacaq. İnanın ki, heç hiss etməyəcəksiniz ki, siz xəmir açmışsınız, yoxsa lavaşdan etmişsiniz. Həqiqətən çox gözəl alınır. Çox da yaxşı bişir. İndi bişən zamanda sizə çəkib göstərəcəm. Yəni, içi də çox qəşəng bişir. Narahat olmayın. Bu cür üzərinə əlavə edirəm və hər tərəfinə yaxşıca yayıram. Mən lahmacunları həm sobada, həm də tavada bişirəcəm. Tavada bişirən zaman üzərinə qapağı örtürəm ki, yaxşı bişsin. Hamısını da sizə göstərəcəm. Qızlar, aranızda bilirəm ki, qab yuyan maşından istifadə edənləriniz var. Bir xanım adı indi tam yadımda deyil. Mənə yazmışdı ki, parladıcıdan istifadə etmək zərərlidir, amma onu mən oxuyan zaman artıq parladıcını əlavə etmişdim. İndi isə qab yuyan maşın mənə göstərir ki, parladıcı artıq azalıbdır, əlavə etmək lazımdır üzərinə. Ancaq mən parladıcı əlavə etmək istəmirəm. O xanım mənə yazmışdı ki, sirkədən əlavə edə bilərsiniz, o daha yaxşıdır. Mən onu soruşmaq istəyirəm ki, parladıcı onun içində tamam qurtarmamış, mən üzərinə sirkəni əlavə edə bilərəm və yaxud da mən necə bilim ki, onun içərisində tamam qurtarıbdır, sonra mən sirkəni əlavə edim. Bu haqda bir məlumatı olanınız varsa, mənə yazsaz çox sevinərəm. Baxın, qızlar, özünüz görürsünüz necə gözəl bişir. Yəni, bunun bişməmək ehtimalı yoxdur. Dadı da həqiqətən də alıb yediyimiz lahmacunlardan heç nə ilə seçilmir. Yəni, çox ləzzətli, çox dadlı alınmışdı. Evdə hamı çox bəyəndi. İnanın ki, 20 dənə lahmacundan heç demək olar qalmamışdı. Həm balaca olduğu üçün, həm də çox dadlı idi. Ona görə hamısı yeyildi. Yeməyimizi də yedikdən sonra biraz apardıq qızımı Nərmanovdakı parka ki, biraz vaxt keçirsin, əylənsin burada. Burada biraz gəzəcək. Qızlar, mənim gündəlik istifadə etdiyim tavalarım çox pis hala düşmüşdü. Həm altı, həm içində paslanan yerləri var idi. İnanın ki, yuyub qaba qoyduğum zaman içərisindən süzülən su sarı rəngdə axırdı, yəni pasın rəngi çıxırdı. Ona görə artıq onun içərisində yemək pişirməyə qorxurdum. Bugün də sağ olsun yoldaşım apardı məni, çoxdan da istədiyim. Bir tava dəsti var idi, onlardan götürdük. Burada da artıq tavanı götürmüşük, gözləyirik ki, ambardan gətirsinlər. Onu gözləyənə kimi də qızım burada öz üçün istirahət eləyir. Qızımın kefindən, rahatlığından mən də istəyərdim. Ayaqqabılarını da çıxardı, belə bil ki, evdədir, öz üçün istirahət eləyir.
Orada çox adam olduğu üçün mağazada çəkiliş edə bilmədim. Evə gəldiyimiz zaman sizə çəkib göstərdim. Mən tavaları alan zaman orada belə bir uşaq üçün çəngəl bıçaq dəsti var idi. Bunu da qızım çox bəyəndi. Mənim qızım ümumiyyətlə Frozen xəstəsidir. Yəni hər şeyi var Frozenin, amma yenə də gözü doymur. Bundan da istədi. Atası da ona bu dəsti aldı. Həqiqətən də qəşəngdir, çox bəyəndik. Disney firmasıdır. İndi isə keçək mənim tavalarıma. Bu tavaları mən çoxdan görmüşdüm xarici videolarda, ancaq bilmirdim ki bizdə var. Bəlkə də çoxdan var, amma mən təzə görmüşdüm. Yəni çox bəyənirdim bu tavaları. Şükür ki mənə də almaq qismət oldu. Yəni bu tavalar həqiqətən həm çox az yer tutur, həm də ki istifadəsi çox-çox rahatdır. İçərisindən 2 ədəd qapaq çıxır. 3 dənəli dəsti bu. 3 dənə tavası var. 2 dənə qapaq çıxır içərisində. Çünki tavaların 2 dənəsinin ölçüsü eynidir. Sonra 1 dənə isə qulp çıxır. 2 ədəddə silikon qapaq çıxır. Dediyim kimi, tavaların 2 dənəsinin ölçüsü eyni olduğu üçün qapaqlar 3 dənə yox, 2 dənədir. Baxın, gördüyünüz qulpu da bu cür istifadə olunur. Bu 2 dənə olan tavaların ölçüsü, deyəsən səhv etmirəmsə, 28 santıdır. Bunların 2 eyni olanları, biri alçaqdır, biri isə biraz hündürdür. Yəni mən bunları bizim sayımız az olduğu üçün qazan kimi də istifadə edə bilirəm. Aha. Baxın, bu o birisi ilə ölçüsü eynidir, ancaq bunun yuxarı hissəsi hündür olduğu üçün ondan böyük görünür. Ancaq eynidir ölçüləri. Yemək bişirən zaman istifadə olunan qapaqların kənar hissəsi silikondur. Və qulp hissəsi də mənim çox xoşuma gəlir, çünki qulp hissələri elastikdir, yəni açılır, yığılır, yəni çox rahatdır istifadəsi. Baxın, bu cür qulpu taxırıq və asanlıqla istifadə olunur, çıxardılması da çox rahatdır, tavanı da cızmır. Bunun alt hissəsi mən dəmir olanını aldım, ancaq eləsi var idi ki, alt hissəsi də tepalı idi. Ancaq mən onu istəmədim, çünki tavaların altı tez kirlənir və tepalı olanda onu sürtəndə o tepalını zədələyir. Dəmir olanını mən seçdim. Baxın, görürsünüz, qapağı necə rahatdır. Bu hissədə də qapağımda biraz girinti var ki, bu qulpun rahat keçə bilməsi üçün. Mənim köhnə tavalarım da bu cür hündür idi. Onların da yəni istifadəsi rahat idi, ancaq o qədər də keyfiyyətli deyildi, tez xarab oldu. Bunları da istifadə etdikcə bəyənib-bəyənmədiyimi sizə deyərəm. Hə qızlar, bir də ki, tavaları çəkən zaman bir hissəsini qara rənglə örtmüşdüm, çünki qollarım çox açıq görünürdü, ona görə o hissəsini örtməyə məcbur oldum. İndi isə burada ev üçün ətirləndirici düzəldəcəm. Bu ətirləndiricini mən marketdən almışdım. Bir müddət sonra onun içərisi bitdi və qabını saxladım. İndi isə özüm onun içərisinə ətirləndirici düzəldəcəm. Biri limon yağıdır, biri isə lavanda yağıdır. Bunları mən aptekdən almışam. Limon yağı 1 manat 60 qəpik idi, lavanda yağı isə 2 manat idi.
Birinci bu çubuqları qabın içərisindən çıxardıram. Sonra isə isti suyu qabın içərisinə əlavə edəcəm. İsti suyu əlavə etdikdən sonra 5 damcı limon yağı, 40 damcı isə lavanda yağından əlavə edəcəm. Bunu düzəltdikdən sonra inanın ki, heç yenisini almağa ehtiyac qalmır. Evdən çox gözəl ətir gəlir. İnşallah ki, siz də öz evlərinizdə sınayarsınız bunu. Hə, qızlar. Çoxunuzun məndən istədiyi bir video var idi ki, onu artıq çəkmək qərarına gəlmişəm. Sayımız da şükür, yəni artıbdır. Artıq bunu çəkməyin də vaxtı gəlibdir. İstəyirəm ki, məni tanıyın videosu çəkin və sizin mənə verə biləcəyiniz bütün suallara cavab vermək istəyirəm. Ona görə də bu videomun altında mənə nə sualınız varsa yazmağınızı sizdən xahiş eləyirəm. Siz yazın, mən də videomda hamısını inşallah cavablandırarım. Hər birinizə çox sağ ol deyirəm ki, kanalımı izləyirsiniz, videolarımı bəyənirsiniz, mənə dəstək olursunuz. Çox sağ olun, sizin bu dəstəyiniz məni daha da həvəsləndirir. Kanalıma yeni gələn izləyicilərim də hamınız xoş gəlmisiniz kanalıma. Artıq videomun da sonlarına yaxınlaşıram. İnşallah ki, bu videomu da sevərək izləmişsiniz. Əgər məni bura kimi izləmişsinizsə və hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olmağı, videomu bəyənməyi və yeni videolarımdan xəbərdar olmaq üçün bildirimləri açmağı unutmayın. Sağ olun!